Vətənin keşiyini çəkən igid oğullardan nə qədər danışsa, o qədər də azdır. Onları tanıyıb tanıtmaq isə bizim üçün fəxirdir. Belə bir igidlərimizdən biri də Masallı rayonun Qəriblər kənd sakini 26 yaşlı qazimiz Tural Cəbiyevdir. Tural hərbi xidməti bitirdikdən bir neçə ay sonra o yenidən hərbiyə geri dönür və gizir kimi xidmətə başlayır. Tural'ın ilə ilk həyat yolu aprel döyüşlərindən keçir. Sentyabr ayının 27-sindən başlayan vətən müharibəsində Tural Füzuli və Cəbrail istiqamətində gedən döyüşlərdə ağır yaralanır. Cəbiyev Tural Əli Niyazoğlu, Masarani Qəlbirə kəndində anadan olmuşam. 11 sinifi Qəlbirə kəndində bitirmişəm. Orada bitirdikdən sonra 2011-ci ildə hərbi xidmətə çağırmışam. Hərbi xidmətimi bitirdikdən sonra gəlib üstündən bir müddət keçəndən sonra müddətdən artıq həqiqəli xidmət qurulçusu xidmət eləməyə başladım 2015-ci ildə. Tural, siz 2015-ci ildə hərbdə fəaliyyət göstərmişsiniz, Azərbaycan ərazi bütövlüyünü müəyyən vaxtlarda Azərbaycanda xidmət ərazi olunur. Yəni, hansı döyüşlərdə fəaliyyət göstərmişsiniz? Mən 2016-cı ildə aprel döyüşlərində bir də ikinci Qarabağ müharibəsində iştirak etmişəm. Bu hərbiyə sizdə yaranan sevgi nədən irəli gəldi? Mənim də uşaqlıq arzumdur. İstəyirdi ki, bax bu ikinci Qarabağ savaşında, vətən müharibəsində qazi kimi olaraq oradakı gedişatlar var, yəni öz haqqında necə oldu bu döyüşlərin gedişatı necə oldu? Müharibə aynı gelmesinden başladı. Yani kısa malumat verirsiniz bize. Kısa 27'sinden bize komanda verildi ki, herkesin əhval ruhiyyası yaxşı idi. Biz Füzuli istiqamətində tapşırı vermişdi. Həmin tapşırı icra edəndən sonra bizi Cəbrail istiqamətində gələn döyüşlərdə tapşırı verilmişdi. Tapşırı icra edib geri qayıdandan sonra qayıdanda bir şey düşmən artırarak məruz qaldı. Şanlı bu tarixi yazılan bir gündə üzr olaraq, təbii ki, tabi içimizdə döyüş ruh yüksəliyi vardı. Məsələn, onlar istəmirdi ki, məsələn, sən elə edirdi ki, komanda birin qabağı idi. Yəni, nə tədimi, qorxu, bir şey, heç sad yoxdur. Məsələn, nə tədimi, məncə, deyir dövəlmək var, dövəlmək yoxdur. Yəni, belə bir şeydir. Yəni, qabağa. Hansı istiqamətlərdə döyüşlər zorluyur? Bir Füzuli, Cəbrail istiqamətlərində. Ən ağır döyüşlər necə xatırlıyorsun? Ən ağır deyəndə... Tabii ki, döyüşlərin hər kəsində ağırdı, amma o döyüşlərin gedişət prosesində Füzuli'de olanda mühasirədə olduğumuz gün olur. Orada sağ olsun, yəni arxından kömək gəlib bizə oradan çıxartdı. Çəkdən onlarda nə düşünürdü? Onu bilirəm ki, bir söz... geri qayıtmayacağım da, yəni onu fikirləşirdim ki, yəni bir sözə yəni. Yalnız məqsədiniz... son nəfəsində kimi... Qabağa gedmək, torpağa razı edin. Bəli, bəli. Əncə, yəni oradakı uşaqlarımız dedik ki, yəni son nəfəsimizə qədər... vuruşmalı idi, yəni fərqi yoxdur, mühasirədə olaraq yoxdur, yəni hansı bir yerdir. Mən hesab edirəm ki, qorxmazlığı, inamı, daha da qabağa getməsi, ən azından bir gizir kimi şəxsiyyətinizdə əskərlərin müharibə əzminin nə qədər, hansı formada olduğunu daha da yaxşı hiss edirsiniz. Biz həmişə gözləyirdik ki, yəni Ali Baş Komanda belə bir komanda verilsin, onsuz da bizim ordu güclü ordudur. Hansı istiqamətdə yaralandınız? Cəbrail'da gələn döyüşlər istiqamətində yaralandım. Orada... Hörmətli izləyicilər, bizim qazimiz aldığı yara nəticəsində nitqində də qüsur var. Yəni, odur ki, biz çalışırıq qazimizi ən azından tədricən danışdıra bilək. Yəni, heç olmasa şükürlər olsun ki, bizim qazimiz o aldığı yara nəticəsindən sonra o nitqində qüsur da olsa, hissə-hissə biz onu danışdıra bilirik. Buna da şükürlər olsun. Hesab edirəm ki, həkimlərimizin nəticəsində digər qüsurlar da aradan qaldırılacaq.
en azından bir jurnalist olarak biz belə bir qaziləri cəmiyyətə təqdim etmək olsun. İstəyərdim ki, necə yaralandınız, necə baş verdi bu hadisə? Böyle komanda tapışıb. Tapışıq izleyip biz qaydanda düşmənin artilleriyasına məhruz qaldı. İli atlılar atı mən vurulanda sonra özüm ne istəyəməndim. Onda bir də gördüm ki, yəni iki nəfər qolması alıb mənim santarikaya, yəni tibb maşinini uzandırdı. Ondan sonra gəldim Füzuliyə. Füzulda orada əməliyyat edib qəlpəni çıxartdı. Qeyd edək ki, Cəbiyev Tural Əlniyazoğlu ailəlidir, bir övladı var. Ailə üzvü Masallı rayon Qəriblər kənd ərazisində yerləşən Su Melerasiya İdarəsinin fəhlələri üçün tikilmiş kətəxanasında yaşayır. Buna baxmayaraq, Tural digər hərbiçi yoldaşlarından fərqli olaraq, o cənab prezident İlham Əliyevdən hazırki vəziyyətdə nə ev, nə maşın, nə də ki yaxşı şərait istəmir. Onun indi tək arzusu, boya başa çatdığı Masallı rayon Qəriblər kəndi üçün müasir xəstəxana, məktəb və futbol meydançasının tikilməsidir. Qazimizin atası Əlniyaz kişi isə oğlu ilə fəxr etdiyini deyir. Turalın atası və ailə üzvləri şəraitsiz yataqxanada yaşamasına baxmayaraq, o da oğlu kimi ölkə rəhbərindən ailəsi üçün hər hansı bir yaxşı şəraitli evin olmasını istəmədi. Onun tək deyəcək sözü o oldu. Şükür olsun ki, torpaqlarımızı azad etdik. Qazimizin atası Əlniyaz kişi deyir ki, İndi mənim tək bir arzum var. Oğlum Turalın böyüyüb boya başa çatdığı Qəriblər kəndinin futbol meydançası neçə ildir ki, bəzi dırnaqarası məmurlar tərəfindən işğal edilib. Onu məmurların işğalından azad edib xalqa qaytarılmasıdır. Mən fəxr edirəm onların. Birinci cənab Ali Baş Komandan İlham Əliyevdən təşəkkürümü bildirirəm. Baş əyirəm və şəhid ailələrim qabağında baş əyirəm. Bütün qazilərin can sağlığı, uzun ömür. Və kətdə baxmayaraq mən bu şərəfdə yaşayıram. Mən kətdə sağlam böyümək üçün uşağı məktəbdən başlayır. Məsələn, xəstəxanadan başlayır sağlamlığı. Bir cənab prezidentdən xahişim odur ki, tibb məntəqəsi kətdə yaratsın, bir məktəb, idman salları, yerləri, stadion salsın, stadionumuz yoxdur hər halda. Satılıb gedib, cənab prezidentdən xahişim var. Əvvələn minnətdarlıq edirəm, sağ olun ki, qazımızın həyat yolunu işıqlandırırsınız. Bütün Azərbaycan gəncləri kimi Masallı, cümlədən Qəriblər gəncləri də çoxdan idi ki, işğal olmuş torpaqların azad olması uğrunda narahatlıq keçirdirdilər və nəhayət bugün gəlib çatdı. Bizim gənclərimiz istər könüllü, istərsə də çağırış yolu ilə hərbidə qolluq edirlər. Biz bugünkü qazımız Tural Cəbiyev məktəb illərindən hələ hərbiyə maraq göstərirdi. Mən coğrafiya dərsi deyirdim və o tez-tez məndən o Qarabağda yerləşən dağları, yüksəklikləri maraqlanardı, soruşardı. Və deyirdim, Tural, niyə məhz bu dağları, yüksəklikləri soruşsan? Deyir, məlum, bizim gələcək yolumuz müharibədən keçməlidir. Mənfur erməni faşistlərini qovmaq, torpaqlarımızdan çıxartmaq üçün mən də o savaşda iştirak etmək kimi arzum var, onu həyata keçirmək istəyirəm. Ona görə bu dağları, zirvələri və s. soruşuram. Tural digər gənclərimiz kimi doğrudan da arıq, belə cılız olmasına baxmayaraq, onun geniş qəlbi var, geniş ürəyi var və istəyirdi ki, istəyirdi ki, daha doğrusu erməni işğalçılarından şəxsən intiqamını alsın. Tural birinci Lələtəpə yüksəkliyinin alınmasında iştirak edib və o zaman cəsurluq göstərib. İkinci Qarabağ müharibəsində isə son sözünü dedi ermənilərə, öz yerini göstərdi. Təşəkkür edirik ki,
belə qaziləri, belə cəmiyyətə göstərir. Göstərmək bizim vacib borcumuzdur. Demin mən də bir hərbiçi kimi ikinci vətən müharibəsində kənddə bir neçə sakin maddi yardım üçün buradan müharibə gedən böyüklərə yollanırdıq. Düzdür, sağ olsun bizim dövlətimiz hər bir şərait yaratsa da, bu müharibə sanki insanlar bir anlığa hamı kədər yox, sanki yalnız və yalnız sevinç arzusu ilə, hissi ilə istər əskərlərimiz, istər sivil insanlarımız bir-birinə qaynayıb qarışa yardım edirdi. O cümlədən mən Əlinazla bir neçə dəfə buradan Qarabağ döyüş bölgələrinə yollandıq, hədiyyələr apardıq və Tural bəyi görə bilmədi, çünki o döyüşdə iştirak edirdi. Və sonuncu dəfə, ayın 7-si oktyabrda mən qonşu kənd sakinləri də yardım apardım. Qayıdarkən saat olardı birin yarısızadı. Əlinaz mənə zəng etdi və ağlı-ağlı dedi ki, Tural yaralanıb. Mən dərhal Füzuli rayonu çıxışından qayıtdım geri və getdim hərbi hospitala. Sağ olsun həkimlərimiz. İlk növbədə şəhidlərimizin qarşısında, valideynlərin qarşısında baş əyirəm. İkinci növbədə də həkim bazı qardaşlarımıza sonsuz təşəkkür edirəm ki, mən öz gözümlə gördüm ki, onlar əskərlərə necə doğma balası kimi, qardaşı kimi xidmət edirlər. Və sağ olsun dövlətimizin gördüyü tədbirlər, tibb sahəsində helikopter vasitəsilə Turalı şəxsən öz gözümlə gördüm ki, mindirdilər, apardılar Bakı şəhərinə. Ay yarım yatsa da şükür Allah, inşallah həkimlərin səyi nəticəsində, dövlətimizin göstərdiyi qayğı və diqqət nəticəsində Tural bəy öz sağlamına qovuşacaq və biz ondan soruşuruq da, həmişə deyir ki, xeyr, mən yenə də gedib öz yəni hərbidə olan xidmətimi inşallah yerinə yetirəcəm. Sağ olsun, mən fəxr edirəm kəndimizlə, bir kənd sakini kimi Turalla, Turalın temsalda olan uşaqlarla. Murad Hüseynov, İlham Seyfiyev, Regional TV, Masallı.